Əməz dostlar, mən Cingiz Pahlivan, gördünüz qonağımız Ucarı Ruslan Pahlivandır. Bu günləri Ucarı Ruslan Pahlivan mənim qonağım oldu, məşq elədi. Və əziz dostlar, mən həmişə demişəm ki, yəni biləyin ə, gücünü yoxlamaq üçün nəm biri götürür, mismar yandırır. Yalancaq dillər ki, Ruslan misma, ə, Ruslan Pahlivan mismar yandırırsa, nəm neynirsən, nə nağ nə arırsan, hələ bir şey deyr. Yəni kişi gəlib burada real gücünü göstərmək. Yəni kimsə də nəsə Şəxsi varsa gələ bilər bura. 2 dənə 200lik mismardı. Yəni mismarlardakı ki, Rassis kimi mismarlardı. Özüm mən bilirəm hansı mismardı. Gəlin yəni bacarırsınızsa hamının gözünün qarşısında mismari bağlayıram bu şəkildə. Bağlayacam bu şəkildə və bunu əyləsin. Yəni yandırmayıb eləmirəm. İndi görək nə deyəsiz. Davar Rustam pərver, bir dənə bunu əyləyinlən. Yəni belə elə. Hə, hə. Allahu Muhammed ya Ali ya Allah. Ya Şə'ə. Allah, indi bir də belə əy. Gördünüz kimi 2 dənə 200 güclü mismari əyidi. Yəni adamın gücü var. Yəni yalandan orda girib yazmayın ki, ay nə bilim, e, Ruslan pahlavan mismari yandırırsan, nə edirsən? Andola Allah'a mismara heç kim yandırmayıb. Kişi gəldi, əyidi, məşqin də elədi gördük. Buyurun, gördünüz kimi 2 dənə 200 güclü mismari əyidi. İşte Azerbaycanlı gücü, Azerbaycanlı gücü.